Beynəlxalq leykemiya gününə həsr olunmuş tədbir keçirilib. Azərbaycanın təcrübəli hematologiya mütəxəssislərinin iştirakı ilə leykemiya ilə bağlı son yeniliklər və gələcək perspektivlər mövzusunda simpozium təşkil olunub. Tədbirdə leykemiya müalicəsinə müasir yanaşmalar, yeniliklərin tətbiqi və təcrübə mübadilələri haqqında danışılıb. Müxtəlif səhiyyə müəssisələrinin nümayəndələri qan xərçənginin erkən diaqnozu və müalicə üsulları, genetik və molekulyar biologiya sahəsindəki yeniliklər, klinik tətbiqlərdə qarşılaşılan çətinliklər və həll yolları, yeni müalicə yanaşmaları, qan transfuziyaları və xəstə baxımı mövzularında çıxışlar edib. Təşkilat komitəsinin sədri Azərbaycan Hematologiya Mütəxəssisləri İctimai Birliyinin rəhbəri, tibb üzrə fəlsəfə doktoru Valeh Hüseynov bu ilki simpoziumun hematologiya sahəsindəki ən son elmi inkişafları və klinik tətbiqlərdəki yenilikləri müzakirə etmək üçün önəmli platforma olduğunu diqqətə çatdırıb.